Hoş öldüğünüz talebeler. Bugün sizlere 11 Ağustos imtihanından düşmüş ve oktyabr imtihanından düşme ihtimali olan bir sual izah edeceğim. Hansı ki sualı Dövlət İmtihan Mərkəzinin ekspertleri ve bizim ərsəb məntiq müəllimlərimiz yanlış izah edirlər. Sualı imtihanına çıxandan sonra da talebelere izah edilmiştim. Dünən isə qrupda son qəbul suallarını izah edildi. Bir talebe qayıtdı ki, mənim bəs bunun cevabı DIM 1-3-8 olarak deyil, 3-4-7 olarak götürür. Və əksər video cavablarda da cavab olaraq 1-3-8-i qeyd ediblər. Ondan sonra araşdırdım ki, doğrudan da düz deyir. Yəni, DIM də cavab olaraq 1-3-8 götürüb və müəllimlər də bunu qeyd ediblər. Yəni, daha doğrusu düşünmürdüm ki, DIM bu sualı A olaraq götürəm və yaxud da ki, izahlarda bunu A olaraq, yəni 1-3-8 olaraq izah edirlər. DIM-in ekspertlərini deyə bilmərəm, amma əksər məntiq müəllimizə deyə bilərəm ki, yəqin ki, onlar texniki səhv və yaxud da ki, şərti düz oxumamağa görə yanlışlıq ediblər. Yəni, yanlışlıq ona nəzək bir sual deyil. Burada deməli nə verir bizə? A, B, 76, Y ədədi verir. Ədəd deyirsə, deməli, bu 5 rəqəmli bir ədəddən söhbət gedir. Yəni, ixtiyari deyirəm, olsun 27.762. Deyək ki, deyir, bu ədədin ədəd özü 3-ə qalıqsız bölünür. Deyir, bu ədəd 3-ə qalıqsız bölünür. Yəni, bu ədədin 3-ə qalıqsız bölünməsi üçün bu rəqəmlərin cəmi 3-ə bölünməlidir. Yəni, misal üçün, belə toplasaq, 2, 7, 7, 6, 22, 24 deyir rəqəmlərin cəmi. Doğrudan da 24 3-ə bölünmə qaydasına əsasən ədədin rəqəmlərinin cəmi 3-ə bölünürsə, həmin ədəd də 3-ə bölünür. Yəni, belə bir şey yazsaq, deməli, bu ədəd 3-ə bölünür. Və bizə də şərtdə qeyd eləmir ki, fərqli hərflər, fərqli rəqəmlər almalıdır. Bunu hesab əmələrinin mövzusunda bilirik ki, testlərin üstündə həmişə qeyd verirlər ki, eyni hərflər, eyni rəqəmi, fərqli hərflərsə fərqli bir rəqəm ifadə edir. Burada bunu vermədiyi üçün, yəni istənilən rəqəmi yaza bilərik, tək ki, cəmi 3-ə bölünən olsun. Deməli, burada nə verib? Bizə bir kodlar verib, bir də ədədlər verib. Və buna şərtə diqqətlə baxaq, şərtdə yanlışlıq burada olur. A, B, Y cəminə uyğun olan ədədləri seçin. Deməli, bu ədədlər verdiyi 4, 21, 26, 11, 15 bunlar bu A, B, Y-nin cəminə uyğun olmalıdır. Belə qoyuram. Yəni, bu üçünün cəmi buradakı ədədlərdən biri olmalıdır. Bax, bizə desəkdir ki, A, B, Y ədədlərinin kodlarını seçin. Bəli, o zaman digər yoldaşların izah elədiyi kimi aha, 1, 3, 8-i götürmək olar ki, 1-in kodunun yerinə 4 qoyum, 3-ün koduna 26 qoyum, 1, 3, 8 olsa 8-in koduna 12 qoyum və hətta 7 ilə 6-ya da kod veriblər, 10 və 20 olaraq. Bu 5 rəqəmli ədəddirsə, biz necə burada bir dənə hərfi və yaxud da ki, bir dənə rəqəmin yerinə 20, 10, 12 yazaq? Təbii ki, bu mümkün ola bilməz. Deməli, bu cəhətdən də yararsa, yenə də izahın yanlış olduğunu görə bilərik. Yəni, digər izahları deyirəm. Bu, bizə 5 rəqəmli ədəd verdiyi üçün. Və şərtdə də hərfləri tək-tək yox, A, B, Y-nin cəminə uyğun olan ədədi seçdiyi üçün, o zaman baxırıq. Özü 2 rəqəmi verib, 7-nin üstünə 6 gələndə 13 edir. Yəni, bu 5 rəqəmli ədədimizin 2 rəqəmi 13 edir. Deməli, yerdə qalan rəqəmlərini də toplayıb üzərinə 13 yazsək, onda 3-ə bölünən ədəd olmalıdır. Yoxlamalıyım. 4 olaraq götürsək, bu 3 dənənin cəmini gəlin 4 yazaq. Bu 3-ünün cəmi 4 elədi, üzərinə də 13 gələndə 17 elədi. 17 3-ə bölünmədiyi üçün bu ədədlər 3-ə bölünməyəcək. O zaman 1 ola bilməz. Kodu 2 olan ədəd, yəni A, B, Y-nin cəmi kimi 21 götürsək, 21-in üstünə 13 gələrək 34 edir, 34 etsə bölünmür. Deməli, bu da ola bilməz. 3-ü götürsək, kodu 3 olan ədəd, yəni A, B, Y-nin cəmi 26 olsun. A, B, Y-nin cəminə 26 qoysaq, üzərinə 13 gələndə eləyəcək 39 və 39 3-ə bölündüyü üçün, deməli, bu ədəddə 3-ə bölünən bir ədəd olacaq. 4-ü götürsək, kodumuz 4 olsa, rəqəmlərin cəmi 11 olmalıdır. Bu 3 dənənin cəminə 11 kimi baxsam, 11-in üstünə 13 gəlirəm, 24, 24 3-ə bölünür. Deməli, bir ədədimizdə bu olmalıdır. 15-ə baxsam,
13'ün üstüne 15 yazsak 28 səbəbidir. Ona baxsam, bu üçünün üzərinə 12 mi baxa, üstünə də 13 yazsak 23 səbəbidir. 7-yə baxsam, 20, 20 üçünə 13 yazsak 33 və 33 üçə bölündüyü üçün deməli, bu da bölünəcək. Onda 20-nin də kod olaraq 7-ni götürürəm. 12 yazsam, bir-bir yoxlamalıydı. 12 yazsam, 12 üçün 13 yazsam 25, 25 üçə bölünən ədəd deyil. Rəqəmlərin cəmi 25 olan ədəd heç vaxt üçə bölünməz. Və 16-nı qoysam, 13 üçün 16 gəlirik 29, 29 da 3-ə bölünən ədəd deyil. Deməli, bizdən soruşduğu, baxın, yenə vurguluyuram, 5 rəqəmi ədəddir. Biz bunların yerinə rəqəm qoya bilərik. Və ədədin özü 2 rəqəmin bizə verib artıq. 2 rəqəmin cəmi 13-dür. Yerdə qalan deyil 3 rəqəmin, fikir verirsiniz. A-nın, B-nin və Y-nin cəminə uyğun olan ədədlərin kodunu seçir. Yəni, tək-tək yox. Bu üçünün birlikdə cəminə uyğun olan ədədlərin kodunu seçir. Yəni, birini seçməliyik görək, bu ədədlərin hansı bu üç dənə cəminə uyğundur? O da baxdıq ki, 26, 11, 20 uyğundur. Onların da kodu 3, 4, 7-dir. Əslində, testin düzgün cavabı və düzgün cavabı 3, 4, 7-dir. Ümid edirəm ki, din bu yanlışlığı düzəldər. Bugün dinin qaynaq xəttinə də zəng vurdum. Deyir ki, yəni düzəlməyəcək sual. Deyirəm, səbəb nədir? Deyir, yəni, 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 demirdiniz. Deyirəm ki, yəni, bunu səhv çıxarma ehtimalımıza nə düşünmədim, nə də suallar bizdə olur. Yəni, işte, bu sualla qarşılaşdım, tam şərti bu formadadır, düzgün şərt tam olaraq bu formadadır. Və suala baxdım ki, sual yanlışdır və siz bunu tələbələrə yanlış kimi götürürsünüz. Deyirəm, hər hansı bir ekspertlə məni görüşdürün, deyir, yox ki, mailimizə yaz. Vətəndaşların müraciəti haqqında qanun əsasən, həm 15 iş günündə və s. baxıb sizə cavab verəcək. Yəni, deməklərinə görə deyil, yəqin ki, mail yazacam və bu suala görə də məhkəməyə şikayət verəcəm. Və birdən də sual var. Bunu hələ ki, heç kim işıqlandırmayıb, növbət baş verir sualdır. Və soruşduğum 50% tələbədən, yəni minimum 50% o sualı düz yazıb, amma dim səhv cavab çıxarıb. Sadəcə o sualdan cavab gözləyib, dim bizə cavab verməlidir. Əgər o cavabda dim düzəltməsə, sizin xeyrinizə verməsə o sualı, o zaman o sualı da bu formada işıqlandıracaq və yenə onu da məhkəməyə müraciət edib, inşallah ki, sizə bal ala bilərik. İzlədiyiniz üçün təşəkkür.